Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün Saxırdalan şəhərində belə bir iki mərtəbəli, üç otaqlı evimiz satışa çıxıb. Bunu təqdim eləməyə gəlmişəm. Evimiz kreditlə satılır. İlk ödəniş 30 min manat ödəməklə bu evin sahibi ola bilərsiniz. Buraya evimizin deməli giriş hissəsidir. Bura qaraj kimi nəzərdə tutulub. Burada yerləşir evimizin mətbəxi, belə bir geniş mətbəxi var. Sanitar qoşağımızdır. Evimiz yerləşir Xırdalanda, Halal Nemət, Minbərəkət, Kabəsəxin yaxınlığında. Üç otaqlı, gördüyünüz kimi tam təmirli evdir. Evimizin startı qiymət 55 min manatdır, real müştəriyə indirimi olunacaq. Yəni kreditlə sahib olmaq üçün bu evə ilk öncə 30 min manat ödəməklə bu evə sahib ola bilərsiniz. Burada yerləşir evimizin ikinci otağı. Bura sanitar qovşağıdır. İkinci mərtəbədə də var sanitar qovşağı. Birinci mərtəbədə. Burada yerləşir evimizin qonaq otağı. Belə bir geniş, işıqlı qonaq otağı var. Bu evlə bağlı məlumat almaq istəyənlər bizimlə əlaqə saxlasın, ətraflı məlumat verək. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gəlir, çəkiliş edək satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın, sağ olun, sağlıqlı qalın.